Demek değerli dostlar, ensin guideline açıklamasının göründüğü gibi Amerika'nın milli kanser emektaşlık bir şebekesidir. Bu Amerika'nın 26 onkolojik hastanesi bir emektaşlık sayesinde bu guideline'ı oluşturup guideline'da birçok hastalar üzerinde aparılmış, randomize olmuş çalışmalarla ümumi bir neticeye gelmiş bir muhalize protokollarıdır. Ve göründüğü gibi NCCN her il en azı 2 defa update olunur. Yani il ərzində bunlar müəyyən kiçik düzəlişlər de olsa edirlər. Ve bu update'lerde bildirirler ne haraya daxil oldu. Bunların ulaşımı, bunları elde edilmek pulsuzdur. Sadece internette e-mail vasıtasıyla NCCN.org'dan qeydiyyatdan keçirirsen. Bir cerrah veya bir onkologlar daha çok istifade edilir. Neye göre guideline'lar? Çünkü insanın öz təcrübəsi heç vaxt bəhs eləmir bir xəstə haqqında bir fikir çıxartmağa ve büyük bir mərkəzdə de işləmirsən, məcbursan bu müəyyən bir guideline'lardan istifadə edərək xəstələrə yardımcı olasan. Mən də istədim bu son günlərdə aktual mövzu olan mədə xərçənginin 2018-ci il guideline'ın həm bu NCCN telefonda necə işləyir, həm bu mədə kanseri necə işlənilməlidir, onun haqqında məlumat verim. Burada 26 mərkəz bildirilmişdir. Sonra yenə sağa veririk. Burada mündəricəyatdır bizim dildə desək. Burada gördüyümüz kimi hər şey yazılıb. Yəni xəstəlik gələndə necə başlamaq, necə izləmək, cərrahiyyədən öncə neoadyuvan alanları, sonrası necə olmalıdır, cərrahi əməliyyatdan sonra neoadyuvan ximiyaları, kimya müalicəsi necə olmalıdır, onu da bildirilmişdir. Və burada da gördüyünüz kimi Principle of Endoscopic mərhələnmədən tutmuş da cərrahiyyəsi, patolojisi, multidisiplinər yanaşmanın nəticəsi kimi necə olmalıdır, sistemik terapiya və nə ilə izlənilməlidir, xəstəyə nə yardım göstərilməlidir. Onlar hamısı bildirilmişdir. Workup'la başlayırıq. Workup göründüyü kimi üstünə tıklamakla da açılır. Bəzən donur, açılmır. Amma kompüterdəki versiyalarda açılır. Workup bu xəstəliyi necə işlənilməlidir? Burada göründüyü kimi anamnezdən tutmuş, üst gastrointestinal sistem endoskopiyası və biopsiyası olunmalıdır. Burada da kiçik ailə işarətlərinin altta da açıqlama verir nəyə görə o lazımdır. Məsələn, döş qəfəsi, torakal abdominal pelvik CT, biz oral və IV kontrast olmalıdır. Məsələn, bəzi mərkəzlərdə ancaq MRT çəkdirirlər. Protokolda toraka abdominal kompüter tomografiya, intravenoz və oral kontrastlı olmalıdır. Yəni MRT-nin protokolda yeri yoxdur. PET-CT şübhəli hallarda məsləhət görülə bilər. Bütün xəstəliklərdə məsləhət deyil. Endoskopik ultrason xəstənin necə erken evre yoxsa gecikmiş evre olması üçün qiymətləndirmək üçün çox məsləhətli bir şeydir. Bu məsləhət şəklində preferet yazılıb bura. Yəni məsləhət şəklində deyil ki olsa daha yaxşı olar, amma protokolda illa da olsun deyə yoxdur. Yəni illa da olsun yuxarıdakılar göstərilənlərdir və aşağıda, yəni preferet yazılanlar, yəni məsləhət tövsiyə xarakterlidir. Və burada belə gedir və assessor sivirt kateqori, yəni sivirt cərrahlar üçün bu çox önəmlidir. Yəni biz özəfəqokardial birləşmə törəmələrində sivirti təsnif eləmək lazımdır. Baxın F yazır, F-ə də gəldikdə deyir cərrahi prinsiplərə bax. Biz daha sonra ona gələcəyik. Nəyə görə sivirt kateqoriyasını bilmək lazımdır. Sonra gəldik, artıq xəstəlik var əlimizdə, xəstə var əlimizdə və diaqnoz qoyulub. Burada necə olunacaq? Əgər tümör institutu və T1 adısa, bunlar yəni müalicəyə gedir, multidisiplinər yanaşmaya gedir. Bu daha sonra deyəcək. Yox, xəstə hər hansı bir T törəmədirsə və N pozitivdirsə, amma metastaz yoxdursa, bunlar da yenə cərrahiyyəyə gedir, multidisiplinər yəni konsiliuma gedir. Amma metastatik xəstələrdə isə yalnız əməliyyat tövsiyə edilmir, bəzi hallarda əməliyyat tövsiyə edilir.
O palliativ yanaşmaya gedir. Yəni metastatik olmayan bütün xəstəliklər burada yazıldığı kimi ikinci etapa keçir. Burada da multidisiplinar yanaşma. Yəni burada da işte erken evre tümörse, tümör institutu ve T1A yazılıb. Bu buranı nəzərdə tuturam. Bura yazılıbsa, burada endoskopik reziksiyalar, mukozal reziksiyonlar və ya cərrahiyə gedə bilər. Yox, lokoregional xəstəlikdirsə, yəni lenf nodu görsənibsə, hər hansı bir T-dirsə və ya T2, T3, T4-dirsə və ya hər hansı bir nodal pozitivdirsə, bunlar cərrahiyə gedə bilər. Cərrahiyə və perioperativ kemoterapiyə gedə bilər və ya perioperativ, yəni əməliyyat öncəsi şua kimya müalicəsinə gedə bilər və burada da